yeni yumor brendi. Made in Azerbaycan. Made in Azerbaycan sənəciyinin ilk miniaturasından danışaq. Artıq 3 ildir ki, möhtəşəm Formula 1 yarışları paytaxtımızda keçirilir. Aldığımız məlumata görə isə bu dəfə pit stopu Azadlıq meydanından Bakının məşhur Kubinka məhəlləsinə keçiriblər. Və budur Fernando Alonso Kubinkadakı pit stopa girir. Zamanlar bizdə bir çox qeyri-ənənəvi idman növləri populyarlaşıb. Bunlardan biri də şərqin incilərindən olan yoga gimnastikasıdır. Deyilənlərə görə yoga Azərbaycanda o qədər məşhurlaşıb ki, hətta bizim bəzi məmurlarımız da bu gimnastika növü ilə məşğul olmağa başlayıb. Beləliklə, yogaya məmurlar gəlir! Salam əz məmurlar, növbəti yoga məşqələmizə başlayırıq. Beləliklə, birinci pozamız lotus pozasıdır. Zəhmət olmasa belə dayanan. Lotus pozasında sizin canınız rahat olaraq gələcəyə olan inamınız artır. Bir dəqiqə. Onlar lotus pozasına, bax, bunu əlavə eləyər. Bunu niyə? Çünki ancaq bu canımızı rahat edir, gələcək olan inamımızı artırır. Yaxşı, yaxşı, aydındır. Keçirik növbəti qabar-dabar song pozasına. Saxla görürmə. Bu nə giş-giş pozalardır. Bu pozada mədəni... Sən saxla. Bizim öz pozalarımız bizə kifayətdir. Kolegalar, başlayaq. Bu nə pozasıdır? Bir dəqiqə, görüm nə deyil. Baş üstə. Bu pozanın adı baş üstə cənab nazir pozasıdır. Bu poza bizim maddi vəziyyətimizi və uşaqlarımızın xaricdə oxumağını təmin edir. Bir dəqiqə. O da baş. Baş. Kolegalar, keçək növbəti pozaya. Bu pozanın adı çox sadədir. Karyera yüksəlişi. Bu pozada baş nə qədər dərin işləsə, kolegalar. Bir o qədər də karyerada irəli gedərsən. Bir dəqiqə, özür istəyirəm. Bəs bu niyə dayanmadı? Bu çox qabağa getmək istəyir. Salam əleyküm. Ay, əleyküm əsəlam. Olar sizlə şəkil çəkdirin. Baxdı. Bir dəqiqə. Qardaş, yetmirsən? Qrişa tutub deyəsən. Biz isə idman mövzusunu davam etdiririk. Bu yaxınlarda Cənubi Koreyada növbəti qış olimpiya oyunları keçirilmişdir. Bildiyimiz kimi bu qış olimpiadasında ölkəmizi əsli köklü Azərbaycanlı Patrik Braxner slalom idman növü üzrə təmsil edirdi. Amma biz ümid edirik ki, vaxt gələcək və Azərbaycan qış olimpiya oyunlarında daha çox idman növləri ilə təmsil olunacaq. Hələlik isə gəlin xəyallara dalaq. Beləliklə, bizimkilər bobsley üzrə yarışda!
Vay, gəl otur qabaqda. Ah, xeyir ola, mən qabaqda oturmalıyam. Sən otur. Ay, öydəkilər burada deyə. Öydəkilər mənə görsə, sonra mən ona nə deyəcəm? Ah, bəs mən kətdə necə başa salım ki, dalımdan öz kişi oturmuşdu. Ay, kətdəkilər səni bu vitfasonda görsələr, elə orada da qabaqda otuzduracaqlar səni. Ala, keç otur qabaqda görür. Ah, onda gəl belə eləyək. Yolun yarısını sən qabaqda otur, sonra yerimizi deyişək, Raşod olaq da. Ay, yaxçı bir sənədir. Gəl belə, üzbəz oturur. Onda bizə zurna da qoşmazlar. Hə, otur. Otur. Yox, üzbəz də olmaz. Ala, nə üçün? Əşid, zamat elə bilər ki, öpüşürük. Ay, onda gəl, dal-dalı oturur. Ne deyirsən? Oturur. Hə, su, getdi. Ay, hara gedirsən bu yana su? Ala, sana deyirəm ki, bu tərəfə. Ona bu yana deyir, ona sən yenə başladın. Və ilk dəfə olaraq qış olimpiya oyunlarında Azərbaycanın xokkey üzrə milli yığması. За удар соперника клюшкой игрок сборной Азербайджана отправляется на скамейку штрафников. Bunlara bax, ala. Mənə ştrafnoya basırlar. Mən də sizə göstərərəm. Alo, papa. Mənə yenə ştrafnoya basıblar, Hə, hə. Bir dəqiqə. Bu saat verirəm telefonuma. Alo, sudya. Gəl gör nə deyir. Yes, sir. Of course. Oh, I am sorry, sir. I am sorry. Alman da şun olmasın, qardaşımdır. Isə biatlon üzrə yarışlara keçid alırıq. Və budur, atəş mövqeyinə Norveç və Azərbaycan biatlonçuları yaxınlaşır. Как видите, азербайджанский биатлонист получает 5 штрафных кругов. Ala, Norveç, штраф eləmsən, hara getdin? Qayıd ala. Keçid alaq fiqurlu kanki sürmə yarışlarına. Buz üstünə Azərbaycan cütlüyü dəvət olunur. Ha, indi bana mən səhə belə daldan tutacaq. Ayıb qala, sən mənə baxayım, gəl mən səhə daldan tutur. Ala, bir dəqə diyan görək, ala. Bəs kətdəkilər mən ne deyəcək? Ala, sən gələ başla. Ala, sən gələ başla. Keçid alırıq. Körling üzrə yarışlara. Kanada və Azərbaycan oyunu. İlk atışı Kanada yığması edir. Hayt, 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 hayt. İndi isə bizimkilər. Az, Bakının zibili azıydı. Göndərdilər bizi Kitayın zibilini təmizləməyə. Az, Kitay deyil, bura Cənubi Koreyadır. Az, fərqi nədir? İkisi də eyni şeydir. Az, doğrudan. Az, yalan deyirəmsə, bu körlingə kör baxın. Nədənsə Bakının köhnə küçələri yadıma düşdü. O küçələrin sakinləri, tarixi, havası. Amma əfsuslar olsun ki, vaxt ötdükcə Bakının küçələri də dəyişir, insanları da. Gəlin bu tarixə birlikdə nəzər salaq. Beləliklə, Bakı küçələri, ötən əsrin 50-ci illəri. Sağ ol, əzizim, sabah görüşərik. Mütləq, əzizim. Ola, şpanka, qudurmusan ola? Nə olub ki? Xeyr ol, ala gəlmişsən bizim məhəlləyə qızdalıyıcı, ala. Axı, biz bir-birimizi sevirik. Ala, giz-giz danışma, ala. Demirsən, cəmatın anası bacısı baxır, hə? Vətəndaş, siz burada nə edirsiniz? Hey, naçani, elə belə söhbət edirik. Dağılışın, daha geçdi, dağılışın, tez. Dağılışırıq da. Bakı küçələri, ötən əsrin 90-cı illəri. Sağ ol, əzizim, sabah görüşərik. Mütləq, əzizim.
Əbə dongili. Əbə çoşmusan? Nə olub ki? Əbə xeyrola gəlmişsən bizim kutsuya qız doluydu. Hı? Axı biz bir-birimizi sevirik. Əb giz-giz donuşma. Əbə demirsən cəmatın anası boçsu baxır. Hı? Əbə qardaş. Rəis. Əbə nə edirsiniz ha burada? Qaydaşla elə məzə pukuldadırdıq. Ə, dongili, pızqırt. Aşka, Mayka, Raska, Mayka. Gene pivi içmeyin ya. Kardeşim, Alex City'ye gidi. Bakı küçeleri indiki dövrümüz. Sağ ol Azim, sabah görüşelim. Mütlak Azim. Astiyerba. Az çaşmısan? Hə? Nə olub ki? Gəlmisən bizi Məliyə oğlan dalıyca? Axı biz bir-birimizi sevirik. Az ləçək, bu nə danışmaqdır? Az demirsən cəmatın atası qardaşı baxır. Nə? Azey, nə edirsiniz burada? Heç, krasavçik, söhbət eləyirik. Əlivi çək, az, əlivi çək. Rəis, Raya. Nəhayət, Bakı küçələri 2050-ci il. Sağ ol, əzizim. Sabah görüşərik. Mütləq, əzizim. Hey, Yazift, yuhinayta. Nə olub ki? Fixir, ləssitəli xeynə tədbölbind. Axı, biz bir-birimizi sevirik. Eş nühib, yə. Annesləhu, səqavət, yəşifun. Hey, يا هنتمش تفلم هنا في خير الرئيس ما في شيء خطات الشيء هاي جهنم جهنم يلا يلا حبيبي حبيبي سلام عليكم Sonda, gəlin istirahətimizi müqayisə edək. Bir çox insanlar istirahət etmək üçün səyahətə çıxır. Səyahət Amerikada! I don't know what you heard about me. Put up this thing, get a dollar out of me. No Cadillac, no perms you can't see. Səyahət Avropada! Və nəhayət, Azərbaycanda istirahət etmək üçün səyahətə çıxanda, bax, belə olur. Salam, Asan Radio 100 FM sizə xoş səyahət arzulayır. Yeri gəlmişkən, bugün ölkə ərazisində səyahət üçün əlverişli hava şəraiti olacaq.